Prezident İlham Əliyev həmçinin Azərbaycanın ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar hərbi xidmət vəzifələrini yerinə yetirərkən və ya həqiqi hərbi xidmət dövründə xəsarət alması və ya xəstələnməsi nəticəsində əlilliyi müəyyən edilmiş hərbi qulluqçuların və daxili işlər orqanları əməkdaşlarının, habelə onların ailə üzvlərinin sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı tədbirlər haqqında da fərman imzalayıb. Fərmanın təfərrüatları ilə bağlı əmək və əhalinin sosial müdafiəsinin hazırlığında briefing keçirilib. Birinci Qarabağ müharibəsi əlillərinə də bir dəfəlik ödəmə veriləcək. Prezident İlham Əliyevin imzaladığı fərmanla bağlı briefing keçirən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev bildirib ki, bir dəfəlik ödəmə 17-20 min nəfəri əhatə edəcək. Nazir müavininin sözlərinə görə ödəmələr üçün dövlət büdcəsindən ilkin olaraq 50 milyon manat vəsait ayrılıb. Bununla bağlı artıq komissiya da qurulub. Bir dəfəlik ödəmə ilə bağlı mexanizm komissiya tərəfindən hazırlanacaq. Bir dəfəlik ödəmənin verilməsi qaydası 2 ay ərzində hazır olacaq. Bu fərmana əsasən qeyd etdiyim kateqoriyadan olan şəxslərə, yəni bir daha qeyd edirəm, 2 avqust 1997-ci ilədək olan xidmət dövründə xəstələnməsi və yaxud xəsarət alması nəticəsində əlilliyi müəyyən edilmiş hərbi qulluqçulara və daxili işlər orqan əməkdaşlarına birinci qrup əlilliyi müəyyən edildiyi təqdirdə deməli 8800, ikinci qrup əlilliyi müəyyən olunan şəxslərə 6600, üçüncü qrup əlilliyi müəyyən olunmuş şəxslərə isə 4400 manat məbləğində deməli bir dəfəlik ödəmənin verilməsi müəyyən olunmuşdur. Anar Əliyev bir dəfəlik ödəmənin hansı qaydalarla veriləcəyinə də aydınlıq gətirib. Ödəmənin həyata keçirilməsi bildirim ki, nağdsız qaydada olacaqdır və komissiya tərəfindən müvafiq qaydalar hazırlanaraq hökumətə təqdim olunacaq. Siyahılar hazırlandıqdan sonra o siyahılar üzrə dürüstləşmələr aparılacaq. Hüquqi olan şəxslərin deməli dairəsi müəyyən olunacaq. Eyni zamanda həyatdan köçmüş, yəni vəfat etmiş bu kateqoriyada olan şəxslərin ailə üzvlərindən bağlı da iş aparılacaq ki, həmin ailə üzvlərinə də həmin şəxslərə düşən məbləğdə ödənişlərin həyata keçirilməsi təmin olunsun. Ötən müddət ərzində müxtəlif məhkəmələr tərəfindən qəbul olunmuş məhkəmə qərarları əsasında da sorta ödənişə həyata keçirilməli olan şəxslərə də ödəmələrin verilməsi nəzərdə tutulur. Qeyd edək ki, bundan əvvəl Prezident İlham Əliyevin müvafiq fərmanları ilə 2019-2020-ci illərdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 1997-ci il avqustun 2-sinədək Azərbaycanın ərazi bütövlüyü uğrunda həlak olmuş, ölmüş və hərbi əməliyyatlarla əlaqədar xəbərsiz itkin düşdüyünə görə ölmüş elan edilmiş hərbi qulluqçuların və daxili işlər orqanları əməkdaşlarının vərəsələrinə 11 min manat məbləğində bir dəfələk ödəmə verilməsi proqramını icra edib. 13 minə yaxın şəhidin 18 mindən çox vərəsəsi bir dəfəlik ödəmə ilə təmin olunub. Anar Əsədov, Xəzər Xəbər.